Seçici siyasında 6.478.623 vətəndaş var. Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov yerli və xarici jurnalistlər üçün keçirilən mətbuat konferansında bu barədə məlumat verib. Məzahir Pənahov seçkilərdə iştirakı təmin olunan müşahidəçilər barədə də danışıb. Seçkilər ilk dəfə Azərbaycanın beynəlxalq səviyyədə tanınan bütün ərazilərində keçiriləcək. Sabahki seçkilərin xalqımız üçün əhəmiyyətli olduğunu deyən Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov bildirdi ki, ümumilikdə 6.478.623 seçici təxminən 6.537 məntəqədə səs verəcək. İşğaldan azad olunan ərazilərimizdə isə 26 məntəqə fəaliyyət göstərəcək. Azərbaycanın ərazisi 30 ildən artıq müstəmləkə altında olduğuna görə və oradan 700 mindən artıq o devirdə hələ indi o insanların sayı 1 milyona çatıb və onlar da təxminən 450 minə yaxın bizim seçicilərimiz ki, orada etnik təmizləmə nəticəsində o ərazilərindən onlar köçürülmüşdülər. Onlar Azərbaycanın müxtəlif bölgələrində səs verirdilər. Müstəqil Azərbaycanın ərazisi artıq o suverenliyini bərpa etdikdən sonra indi bütün bu ərazilərdə dediyim kimi biz səs vermə keçirəcəyik. Bütün namizədlər üçün eyni şəraitin yaradıldığını deyən MSK sədri beynəlxalq müşahidəçilərə də çağırış etdi. Bütün beynəlxalq təşkilatların azad olunan ərazilərdə müşahidələr aparmasının arzu olunduğunu bildirən Məzahir Pənahov hesab edir ki, bu həm də Azərbaycan xalqına hörmət kimi qəbul ediləcək. Prezident və parlament seçkilərində həmişə tərəf müqabilinin ATƏT-in demokratik təsisatlar və insan haqları bürosunun müşahidə missiyası olur. İndi isə tam tərkibdə artıq, demək sabahki səs verməni müşahidə eləyəcəklər. Ümumilikdə onların tərkibi 266 nəfərdən ibarətdir. Ondan əlavə ATƏT-in Parlament Assambleyasının 96 nəfər müşahidəçisi iştirak edir. Xüsusi xahişimiz ondan ibarətdir ki, səs vermə günündə orada olmaq lazımdır. Seçkilərin keçirilməsində əsas tələblərdən biri şəffaflığın təmin edilməsidir. Mərkəzi Seçki Komissiyasının sədrinin sözlərinə görə 90.372 müşahidəçi qeydə alınıb. Onlardan 790 nəfəri beynəlxalq müşahidəçilərdir ki, onlar da 72 beynəlxalq təşkilatı təmsil edir. Bu müşahidəçilərin hamısı tam tərkibdə artıq Azərbaycandadır. Səs vermə günü adı seçici siyasında olan, amma məntəqələrə gəlmə imkanı olmayan seçicilərə gəldiyi də MSK sədri dedi ki, seçki məcəlləsi tələbinə görə onlara daşınan qutu çatdırılacaq. Həmin qutuların çatdırılması isə müşahiyyətlə həyata keçirilməli və təhlükəsizlik məsələləri təmin olunmalıdır. Seçki günü Azərbaycandan kənarda olan seçicilər də səs vermə hüququndan istifadə edə biləcək. MSK sədri qeyd etdi ki, xaricdə olan Azərbaycan vətəndaşları üçün 37 ölkədə səfirlik və konsulluqlarda 49 seçki məntəqəsi yaradılıb. Həmin məntəqələrdə 23 mindən artıq seçicinin adı var. Şəlalə Ağaşirinova, Rahil Bəhlulzadə, ATV Xəbər.